Salam, İngilis dili dərsinə xoş gəlmisiniz. Bu dərsimizi hava haqqında şeiri ilə başlayacağıq. Weather. I like to watch the wind playing with trees. I like to put on my raincoat and walk under the rain. I like to play with snow on cold winter days. I like the sun and the sea and swim in the sea. Wind, rain, snow and sun. Every kind of weather is wonderful and fun. Küçəyə çıxmamışdan əvvəl düzgün geyinmək üçün hava məlumatı ilə maraqlanırıq. Axı havada hər zaman dəyişikliklər baş verir. Ya qar yağır, ya yağış yağır, ya günəş işıq saçır, ya da göyün üzü tamamilə buludlarla örtülür. The weather forecast. Hava məlumatı. Qarabağ. The weather is cold and rainy in Qarabağ. The rain is bringing cold weather there. Quba. The weather in Quba is very cold. It is snowing and it is cold and wet. Nahçıvan. It is sunny and bright, the clear day with sunshine in Nahçıvan. It is windy and cold in Baku. İndi isə dərsimizdə istifadə edilən yeni sözlərlə tanış olaq. A raincoat. Yağmurluq. Sunshine. Güneş işığı. Bright. Parlaq. Beləliklə, dərsimiz sona çatır. Gələn görüşlərə dək.